Sabahla oyundan sonra Samir Abbasov demişdi ki, komanda yorğundur, yorulub. Sən də bu studiyada bir çıxışın var ki, niyə yorulub? Bunlar nə işdən məşğuldurlar? Və indi Samir Abbasov deyir ki, komanda hələ tam hazır deyil. Samir Abbasov o elə bir ki, satirik şairlər var idi, o da müzərəkbər Samir və hamı ilə belə məzələnirdi. Və ya nə bilim, stand-upçılar olur ya, belə humoristik, bizdə Fərda var, başqalar var, Türkiyədə Cem Yılmaz. Elə bir komanda niyə hazır deyil? Hazırlığa cavab deyil, kimsən, sənsən də. Onunla komanda niyə hazır deyil? Birinci tur deyil, ikinci tur deyil. Biz bilirik ki, 3-4 tur lazım olur ki, komandalar ideal səviyyəyə gəlsinlər. 6-cı turdur. Ay Samir Abbasov, komanda niyə hazır deyil? Yəni bu sual sənə verilməlidir. Sən bizlə niyə soruşursan və bizə bunu niyə deyirsən? Onsuz görünür də komandanın hazır olmadığı. Çox maraqlıdır. Niyə hazır deyil həqiqətən də? Yəni adamlar Avrokuboklarda vurdu ki, oyun keçiriblər. Yəni zirə kimi orada bir neçə 8 oyuna çıxmayıblar. 8 oynuyurdu zirədə. Nə bilim, 4 oyun sabahdaydı. 2 oyuna çıxıblar. Milli fasiləsi də var idi. Belə baxanda indi komandan bir qismi ötən mövsümdən qalan oyunçularda, yəni niyə hazır deyirlər, o suala açığı cavab məndə də yoxdur. Amma dediyim kimi, bayaq biz səbəb